Profilaktik olarak ne tövsiyə edirsiniz? Yani ben başa düşürüm ve farkındayım ki elə bir xeyirli bitki ola bilər ki o kimsə olmaz. Ama o biz belə deyək də üst qatdan heç kəsə böyük bir ciddi fəsadı təsir, yan təsir olmayacaq şəkildə, yüngül şəkildə profilaktik olaraq hansı bitkiləri məsələn bir neçə adını çəkərdiniz istifadəsiniz? Biz də bayaq məsələn dediniz biyan kökü, qarazirə, baxan deyəcə aha biyan kökü, aha qarazirə. Ya bunlar necə istifadə olunmalıdır ki zərərli olmasın? Biyan, çörək otu, küncüt toxumu hamımız tanıyırıq. Utindinin özü, cökə, kəkli otu, dağ kəkli otusunun özündə qeyd edə bilərəm. Propolis, güləm, çiçək tozu, yəni polen. İndi burada da bir məsələ var. Bu o qədər yaxşı effekt verir. Profilaktik olaraq istifadə eləyək. Məsələn, it burnu oksalat daşı yaradır. 2 ay istifadə elə oksalat daşı yaradacaq. İt burnundan gözəl bitki mi var? Amma biz bunu daha çox istifadə edirik. Təbii ki, öncə profilaktik istifadə etdiyimiz adın sadaladığım bitkilər və arı məhsulları istifadə olunduğu zaman 2 həftə istifadə edirsinizsə 2 həftə fasilə verin. Orqanizm toparlanması lazımdır. Bir bitkini 20 bitkilə qarışdırmayın. Onun bir-birinə antagonist təsiri olan var, sinergist təsiri olan var. Yəni eyni anda bir neçə bitkidən söhbət gedir də istifadəsi. Ada çayı məsələn bu xəstəlikdə çox böyük effekt verdi. Ən yaxşı qarqara. Hətta bizim bu iyi bilmə, dad bilmə əleyhinə olan bir reseptimiz var idi. Orada qarqara məqsədli ada çayı, ada çayının da növləri var. Dərman ada çayından istifadə olunması lazımdır. Həm qarqara şəklində istifadə olunur. Ən çox müraciət olundu zəncəfilə, sarımsağa. O da ciddi mədə xoraları yaratdı. Mən ona görə onu o qədər də üzərində dayanmıram. Çünki zəncəfilin gün ərzində istifadə verilən dozası 20 qramdır. Amma hər çayına atanda bu keçir də yəni.